Ordu sıralarında sıravi əsker kimi xidmət edən Nurlan Nuruzadə də ömrünün 19-cu baharında canlı vətən uğrunda fəda etdi. Gənc qəhrəman 2001-ci ildə dünyaya gəlib. 6 uşaqlı ailənin son 5-i idi o. Necə deyərlər, evin əziz ərkəyin övladı idi Nurlan. Yaşının az olmasına baxmayaraq, tanıdığı hər kəsin sevgi və rəğbətini qazana bilmişdi. O, təhsil aldığı peşə liseyini bitirdikdən sonra vətənə borcunu ödəmək üçün hərbi xidmətə yollanıb. İkinci Qarabağ müharibəsi başlayanda Nurlan artıq bilirdi ki, vətənə xidmət edirdi. Torpaqlarımızın azad olunması üçün döyüşə hazırlaşan Nurlan ailəsinə zəng edir. Ancaq nə özü, nə də ailəsi bu söhbətin sonuncu olacağından xəbərsiz idi. Mən zəng eləyəndə elə bir vida zəng elədi. Axırıncı zəngi mən ona axırıncı da danışanda. Elə bir ürəyinə dammışdı. Həmin vaxtı hamımıza bir-bir zəng eləmişdi. Həmin gün elə bir mənə də zəng eləyib. Bacıma da ayrı zəng eləyib. O biri bacıma da zəng eləyib. Mənə dedi ki, gedirəm. Dedim, hara gedirsən? Bəs dedi ki, bəs gedirəm. Elə bir dənə yerə gedirəm ki, yəni bilmək olmaz da, yəni orada sağ qalaram. Bacısının sözlərinə görə, şəkil çəkdirməyi sevməyən Nurlan, hərbi xidmətə yollandığı gün hər kəsə bir-bir şəkil çəkdirib, məndən sizə xatirə qalsın deyib. Sanki son görüş olduğunu bilib, onlarla vidalaşırmış kimi. Elə sonuncu zəngində də bunu doğmalarına hiss etdirib. Həsrətlə gözlənilən növbəti zəng isə oktyabrın 2-sində gəlib, Elşənin ad günündə. Dedim, mama, narahat olma, bu günlərim yani 100% Nurlan mənə zəng eləyəcək də, mənim ad günümü təbrik eləyəcək. O bilir ki, mənim ad günüm saat 400 dolardı, mənə zəng gəldi. Elə bir mənə hədiyə gəldi o mənə. Axşam saat 8 idi, tabutu gəldi. Saat artıca 5-ə işləmiş, həmin qardaşıma Elşənə zəng gəldi ki, bəs sizə bir dənə şəkil atırıq da, belə bir şəhidimiz var da, görün sizin şəhiddir. Sonra qardaşım evə gəldi, həyəcanını çəkdi bizi qırağa, şəkili göstərdi ki, bəs ağlaya-ağlaya deyir bu da, deyir, yox, deyil, qəbul edə bilmir, yaxı, şəkilə baxırıq. Amma Nurlandı, anamdan gizlədirdi. Saat artıca 9-a işləyirdi, Nurlanın əşini gətirdilər bizə. Bir kezə qonağımız oldu, ayın 3-ü dəfrinədik. Valideynləri Nurlanın yoxluğuna tab gətirə bilmədi. Övlad dərdinə dözməyən ana və ata bir neçə ay sonra dünyasını dəyişdilər. Geridə qoyduqları 5 övladın tək təsəllisi isə ağrı acılarının sona yetməsidir. Sonra Nurlan vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olundu. Şəhidlər ölməzdi. Onların ruhları indi vətən səmasında yurdun keşiyini çəkir. Fikirlərimə, xalq şairi Səməd Vurğunun təbiri ilə yekun vururam. Ölüm sevinməsin qoy, ömrünü vermir bada. El qədrini canından daha əziz bilənlər şirin bir xatirə tək qalacaqdır dünyada.